Bu buraxılışımızın sponsoru Jetor Daşinqdir. Daşinq çox mükəmməl bir avtomobildir və hal-hazırda Jetor avtomobil mərkəzində bu avtomobillərin müxtəlif buraxılışları satılır. 2024 buraxılışları 49.900 manatdır. Ancaq 2023-cü il modelləri var. Onlara 5% indirim tətbiq edilib. Müraciət edib 0 kilometraj avtomobilə sahib ola bilərsiniz. Bunun üçün aşağıda gördüyünüz nömrələrə zəng vura bilərsiniz və yaxud da Babək prospektində Jetor Azərbaycan salonuna yaxınlaşıb suallarınızı ünvanlaya bilərsiniz. Jetor Daşinq mükəmməl bir avtomobildir və at gücü də çoxdur və alanlar, dostlar da var, hamısı tərifləyirlər ki, 5 yerli bir crossover Bakı üçün, Azərbaycan üçün çox mükəmməl bir maşındır. Yaxınlaşıb daha ətraflı suallar verə bilərsiniz və yaxud da test drive-larda iştirak edə bilərsiniz. Mövzumuz səkilərdə hərəkət. Bəzi sürücülər parklama yerlərində pul ödəməmək üçün, məsəl üçün parking yeri boş qalır, maşını çıxarıb səkidə saxlayır. Və onlar fikirləşirlər ki, bununla məsuliyyətdən yaxa qurtardılar. Yəni, deyək ki, parklama yerinə pul ödəmədilər və yaxud da dayanma durma 3.27 nişanı var. Və yaxud da 3.28 bu nişanların təsir zonasında onlar çıxıb səkidə dayanırlar ki, səki nişanın təsir zonasında düşmür. Bu çox primitiv və gülünc bir yanaşmadır. Çünki səkidə parklanma dayanma durma qaydalarının pozulması deməkdir. Yəni, bəzi insanlar bəzən piyada keçidində 5 metr qalmış qayda pozur, səkidə maşın saxlayır, zebranın üzərində maşın saxlayır. Və yaxud da yol ayrıcına 5 metr qalmış maşın saxlayır və ona cərimə gələndə də deyir ki, burada nişan yoxdur axı. Yəni, əzizlərim, bəzi yerlərdə ümumiyyətlə nişana ehtiyac yoxdur. Siz dayanma durma qaydalarının tələblərini pozursunuz və buna görə də cərimələnirsiniz. Məsələ budur ki, səkidə hərəkətlə bağlı cərimələrin iki mexanizmi var. Birincisi odur ki, elə dayanma durma qaydalarının pozulması kimi yanaşır yol polisi əməkdaşı, 20 manat cərimə yazır. İkincisi 40 manatlıq cərimədir. Bunun da hüquqi əsası var. Mən də belə hesab edirəm ki, yol polis əməkdaşlarının burada da yanaşması, yəni qanunda hansısa formada ya boşluqdan irəli gəlir ya da ki, yəni ikisi də buna imkan yaradır. 346-cı maddəni də tətbiq edə bilir dayanma durma qaydasının pozulması və yaxud da 327.1-i də tətbiq edə bilər. Səkidə hərəkət. 346-cı maddə İnzibati Xətalar Məcəlləsində 20 manat cərimədir, 327.1 isə 40 manat cərimədir. Səkidə hərəkət. Yanaşma budur ki, bu avtomobil səkiyə göydən gəlib düşməyib. Yəni, bu avtomobil orada park edilirsə, indi bizim təqdim edəcəyimiz görüntülərdən də görürsünüz ki, bunlar səkidə hərəkət edir. Yəni, qalxır səkiyə, hansısa bir məsafəni qət edir, orada özünə neyir, yer edib park edir. Deməli, qanunun bu maddəsinin həmin xətaya uyğunluğu var. Unutmayaq ki, səki piyadalarındır. Biz sürücülərin ki, yalnız yoldur. Hərəkətimiz də orada ola bilər, parkingimiz də orada ola bilər. Bütün məsələlər yolla bağlıdır. Səkiləri zəbt etmək olmaz, bu bir mənalıdır. Əks halda ya 20 manat, ya da 40 manat cərimə qaçılmazdır. Yeni bir başlanğıc, yeni bir təcrübə və yeni bir dünyaya açılan pəncərə kimidir. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.